böyük Hind ədibi, mütərəqqi şəxsiyyət, mütəfəkkir, ictimai xadim, vətənpərvər və humanist insan, dahi şəxsiyyət Rabindranath Tagor 1861-ci ildə may ayının 7-sində Bengaliyanın paytaxtı Kalküttə şəhərində andan oldu. Tanınmış siyalı və mülkədər ailəsində dünyaya göz açan Rabindranath Tagor ailənin 14-cü uşağı idi. Tagor əvvəlcə seminariyada, sonra Bengali Akademiyasında təhsil alıb. 1878-ci ildə İngiltərəyə gedib hüquqşünas olmaq istəyən Tagor burada daha çox bədii yaradıcılıqla məşğul olur və tezliklə gənc şair kimi tanınır. İki ilə hüquq təhsili almasına baxmayaraq vəkil olmaq arzusundan vazgeçir. Tagor vətəninə qayıdır, evlənir və bədii yaradıcılıqla həm də sahibkarlıqla məşğul olmağa başlayır. Tagorun ictimai pedagoji, elmi, fəlsəfi, dini və publisistik fəaliyyəti və bu sahələrdə yazdığı əsərlər nəzərə alınmasa, bu böyük və nəhəng şəxsiyyətin bədii yaradıcılıq sahəsində qazandığı uğurları belə ümumiləşdirmək olar. 50-dən artıq şeir kitabı, 12 roman və povest, 100-dən artıq xatirə və məqalə müəllifi. Tagorun hər bir əsərində Hind xalqının ürəyi çırpınır. Köləlikdən, dini məfhumatdan, müstəmləkə zəncirindən xilas olmaq istəyən insanların hiss və arzuları oxunur. Bu böyük vətənpərvərin əsərləri Hind xalqının bir əsrini zəngin tarixinin güzgüsüdür. Tagor 1919-cu ilin aprel ayında İngilislərin Amritsar şəhərində zəhmətkeşlərin mitingi zamanı 1000 nəfərə dək silahsız, günahsız adamları öldürdüyünə görə 1915-ci ildə İngiltərə hökuməti tərəfindən ona verilmiş baronet titulundan imtina edib. Böyük milli duyğularla, vətənpərvər ideyalarla nəfəs alan Tagor 1901-ci ildə öz şəxsi vəsait hesabına Bolpur şəhərində məktəb açır və orada dərs deyir. 20 il sonra 1921-ci ildə isə Tagor Hindistanda ilk milli universitet açır. Bu universitetin fəaliyyəti üçün Tagor bütün gəlirlərini və Nobel mükafatını yaratdığı universitetə bağışlayır. Tagor 1912-ci ildə Gitanjali adlı şeirlər kitabının dizisində nəşr olunub. 1913-cü ildə Tagorun bu kitabı Nobel mükafatına layiq görülür. Tagorun Cenaganamana adlı məşhur mahnı şeiri 1911-ci ildə Hindistanın rəsmi himni kimi qəbul olunub. Böyük Hind ədibi 1941-ci il avqustun 7-sindən dünyasını dəyişib. Vətənpərvər yazıçı, şair, ictimai siyasi xadim həyatının son gününə qədər yazıb yaradıb. Tagor yaradıcılığa şair kimi başlayıb. İlk şiirlər kitabı Axşam mahnıları 1884-cü ildə işıq özü görüb. Sonralar onun səhər mahnıları Qızıl Qayıq, Çıtra, Qaçqın, Yol Ayrıcında, Son, İntiba, Sağalma, Bağban, Köçən Quşlar, Durna Qatarı adlı poeziya kitabları nəşr edilib. Dramaturgiya sahəsində Tagor Qurban, Raca, Poçta, Açılmış Bənd, Zahid, Rəqqasənin Məhəbbəti, Payız Bayramı, Çandalika, Subaylar Klubu və digər pyesləri ilə məşhurlaşıb. Tagor daha çox hekayə, polis və roman ustası kimi tanınıb. Onun məşhur romanları bunlardır: Fəlakət, Fura, Ev və Dünya, Sözdə Qum, Son Poema, Üç Nəsil, Dörd Hissə. Öz əsərlərində, çoxsaylı hekayə və romanlarında Tagor Hindistanın sadə adamlarının həyatını qələmə almış, onların kədəri və sevinci barədə yazmış, Bengal ədəbiyyatında nəsr janrının inkişafına təkan vermiş, bir sıra məşhur lirik şeir və poemalar ilə siyasi lirikanın qiymətli incilərini yaratmışdır. Rabindranath Tagor Hind ədəbiyyatında hekayə janrının əsasını qoymuş, Bengal ədəbi dilinin inkişafında əvəzsiz xidmətlər göstərmişdir. Tagor təkcə öz doğma xalqının deyil, bütün dünya xalqlarının yaratdıqları zəngin ədəbiyyat dünyasında silinməz izlər qoyub getmişdir.